Salam, salam, hər vaxtınız xeyir. Azərbaycan xalqı, Azərbaycan milləti. Hər birinizin bayramınızı, Ramazan bayramınızı, Novruz bayramınızı təbrik eləyirəm. Neçə-neçə belə bayramlar qeyd eləyəsiniz. 22-si 3-cü ay 2026. Yevlax rayon Mal Minəsi kənd sakini Mahmudov Sərvər Mahiroğlu. Mən bu çöçüklə bağlı bir ay bundan qabaq çəkiliş etmişdim. Kartlardan tutulan pulla bağlı. Bir həftə bundan qabaq 5 manat yüklədim. 1 manatımı oğradı. İndi də 5 manat yükləmişəm. 1 manat 5 qəpiyimi oğradı. Dərd orasıdır ki, bu aidiyyəti qurumlar da milləti saymır, milləti vecinə almır. Deyir elə cibimiz dolsun. Başqa heç nə fikirləşmirlər. Bu Azər Enerjinin Açıq Səhmdar Cəmiyyətinin müdiriyyətinə səslənirəm buradan. Mən bu 1 manat 5 qəpiyimlə varlanasınızsa, haram-haram xoşunuz olsun, varlanın. Kəfən pulunuz olsun, yeyin. Da nə deyim, bu bayram günündə, bu əziz oruçluq bayramı günündə sizə də ürək sözlərimi dedim. Söyüş söymək olmaz, təhqir eləmək olmaz. Söyüş, təhqir kişiyə yaraşan bir şey deyil. Amma bu bayram günündə, bu oruçluq günündə ürəyimdən çıxanı qoy dedim daha sizə. Çünki yanıb tökürləm, o 1 manat, 2 manatı məndən zulmla qazanıram, siz mənim cibimdən oğurluyursunuz. Haram-haram xoşunuz olsun, kəfən pulunuz olsun, yenə də deyirəm, yeyin.